Ukrayna Azərbaycanlıları Radasının Kiyev ofisinin nəzdində Ukraynada təxliyə olunmalarını gözləyən Azərbaycan vətəndaşlarına yardım etmək üçün yaradılmış operativ qərərgah bu günlərdə də öz işini davam etdirir. Qərərgahın artıq öz könüllüləri də var, onlardan biri də Ukraynada təhsil alan tələbə Allah şükür Məmmədovdur. Allah şükür özü də operativ qərərgaha yardım üçün müraciət edənlərdən biridir. Lakin buradakı gərgin vəziyyəti görüb, könüllü olaraq özü qərərgaha yardım etmək qərarına gəldi. Sessiya üçün Kiyev şəhərinə gəlmişdim. Sessiyamı bitirməyimə az qalmış, karantin vəziyyəti elan olduğu üçün sərhədlər bağlandı. Yəni bu ölkədən çıxışımız qeyri-mümkün oldu. Kimin əlindən nə gəlsə, ən azından onu etməlidir. Mənim bugünkü gün əlimdən bu işlər gəlir, bunu edə bilirəm, bunu edirəm də, edəcəm də inşallah. Çünki necə ki mənə dəstək olurlar, mən də əvəzində nə isə edirəm ki, hər halda bir millətik də, bir ölkənin vətəndaşıyıq, dəstək olaq, bu dar gündə bir-birimizi yalnız qoymayaq. Qərargahda çalışmağa başlayan gündən müraciət edən insanlarla ilk ünsiyyət quran Allah şükür olur. Tələbənin sözlərinə görə bu günlərdə təşəkkür də eşidib, tənqid də. İnsanlar hazırda mənəvi cəhətdən, psixoloji cəhətdən biraz gərgindilər. Vəziyyətləri də yəni biraz gərgin olduğu üçün bəli ilk günlər olurdu ki, gərginlik olurdu. Amma yenə də biz səbirlə yola verməyə çalışırdıq. Hər şeyi qaydasına qoymağa çalışırdıq. Çünki başqa cür mümkün deyil. Yəni bu günlərdə səbirli olmaq lazımdır ki, necə deyim, uğurla yola verə bu günləri. Qərargahdakı könüllülərin sayı isə artmaqdadır. Təxliyə gözləyən tələbələrin əksəriyyəti öz yardımlarını təklif edir. Bizdə burada başqa tələbələr də var, hansı ki onlar da dəstək olurlar. Yəni bizə ərzaq gətirir, sağ olsunlar, burada belə deyək, iş adamları, dəstək olurlar onlarda. Gələn ərzağı paylamaq məsələsi də var. Yəni, bu məsələdə bizim tələbələrimiz də dəstək olurlar. Bir nəfər, iki nəfər gəlir, biz ərzağı hazırlayıb veririk onlara ki, onlar bu ərzağı belə deyək, müxtəlif adreslərə çatdırsınlar onu. Dost çətin gündə tanınar, çətin gündə yaranan dostluq isə möhkəm olar. Allah şükür də bu sınav günlərində özünə çoxlu dost tapdığını bildirir. Allah təbii ki, mənə yeni insanlarla tanış olmağa şərait yaratdı. Bəli, çox insanlar tanıdım, çox yeni dostlar yarandı, yeni tanışlıqlar yarandı, yeni əlaqələr yaranır təbii ki. Məsələn, mən burada bir aydır qalırdım, diasporanın yerini tanımırdım məsələn. Amma fakt ki, bugün diasporada özüm kimisə qarşılayıram, kiməsə dəstək oluram, yardım etməyə çalışıram, zəngləri qəbul edirəm. Bir vətəndaş olaraq bir-birimizə qıraq xarici ölkədə dəstək olmağa məncə borcluyuq. Çünki əgər kimsə sənə kömək edirsə, sən də onu kömək etməyə borclusan. Çətin günün ömrü az olar deyib atalar. Çətin günlərdə isə birlik gərəkdir. Çünki biz birlikdə güclüyük. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.